Biz azadıq. Biz müstəqilik. Biz sərbəstik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz, bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmək olar. İllərlə əziyyət çəkmək olar. Müasir Azərbaycanın qurucusu, tarix yazan şəxsiyyət, ümummilli lider Heydər Əliyevin anadan olmasının 100 illiyi ölkəmizdə təntənəli şəkildə qeyd edilir. Həyatını xalqına sərf eləmiş Ulu Öndərin şərəfli həyat yolu və güclü siyasi fəaliyyəti nəticəsində bugün müstəqil Azərbaycan möhkəm sütunlar üzərində var olmaqdadır. Heydər Əliyev 20-ci əsrin nadir şəxsiyyətlərindən biri olmaqla yanaşı, Azərbaycanın dövlət müstəqilliyini möhkəmləndirən və bütün bəşəriyyətin mütərəqqi qüvvələrini bu istiqamətdə birləşdirən görkəmli dövlət xadimi və dünyanın görkəmli şəxsiyyətlərindən biri olmuşdur. Heydər Əliyevin həyata keçirdiyi müstəqillik uğrunda mübarizə sözün əsl mənasında müstəqil Azərbaycanın möhkəmləndirilməsinə xidmət edən başlıca prioritet məsələlərdən biri olmuşdur. 2023-cü ilin Heydər Əliyev ili elan edilməsi haqqında Azərbaycan Prezidenti Cənab İlham Əliyevin imzaladığı sərəncamda qeyd edilir ki, Heydər Əliyev görkəmli şəxsiyyət kimi öz xalqını zamanın ən mürəkkəb tarixi siyasi sınaqlarından uğurla çıxara bilmiş və müstəqillik uğrunda aparılan ardıcıl mübarizədə bütün xalqını bu istiqamətdə qovuşdura bilmişdi. Unutmaq olmaz ki, Heydər Əliyev 20-ci əsrin son rübündə demək olar ki, bütün mütərəqqi qüvvələri müstəqil Azərbaycanın möhkəmləndirilməsi uğrunda onu cəsarətlə birləşdirə bilmişdir. Azərbaycan xalqı yeni əsrə, 3-cü minilliyə məhz Heydər Əliyevin böyük zəkasının işığı sayəsində qədəm qoymuşdur. Hər bir xalqın, hər bir millətin taleyində xüsusi imzası olan insanlar olur. Onlara xilaskar da deyirlər, qurtarıcı da deyirlər, lider də deyirlər. Və düşünürəm ki, dünyada böyük qurtarıcıların sırasında Azərbaycan xalqının küll alanda bütün türk dünyasının böyük və iləbəd var olacaq bir imzası var. O, Heydər Əlirzoğlu Əliyevdir. Müasir Azərbaycan dövlətinin qurucusu, bizim ulu öndərimiz Heydər Əliyevin elə bir sahə yoxdur ki, o sahədə onun izi qalmasın, sözü qalmasın. Hər yerdə onun iştirakı olub, o cümlədən də kinematografiyada. Heydər Əliyevin böyüklüyü, böyük cəsarəti onda idi ki, o sözün əsl mənasında bütün mütərəqqi qüvvələri ancaq və ancaq müstəqillik uğrunda aparılan mübarizə ətrafında birləşdirə bilmiş və bu istiqamətdə yeni bir məktəbin əsasını qoymuşdur. Və məhz bu məktəbin layiqli davamçısı İlham Əliyevin həyata keçirdiyi uğurlu daxili və xarici siyasət dediklərimizə samballı arqumentlərdir. Ona görə ki, bugün müstəqil Azərbaycan sözün əsl mənasında bütün dünyada öz sözünü deməyi bacaran güclü və qüdrətli bir dövlət olmuşdur. Heydər Əliyev müstəqil Azərbaycanın qurucusu, görkəmli dövlət xadimi, xalqımızın ümummilli lideri, geniş və hərtərəfli fəaliyyəti ilə Respublikamızın inkişafında dönüş yaratmış şəxsiyyətdir. O, Azərbaycançılıq və milli dövlətçilik ənənələrini xalqımızın ülvi dəyərləri ilə birləşdirdi. Təhlükəsizlik orqanlarını işləyərkən, o təhlükəsizlik orqanlarını cəmiyyəti cəzalandıran orqandan cəmiyyəti qoruyan bir orqana çevirdi. Gəlin, baxaq, Azərbaycanda başevik hakimiyyəti qurulandan sonra OQPU, NKVD, KKB,
Onlar bir qayda olaraq bir Azərbaycançılığı Azərbaycan cəmiyyətindən çıxartmağa çalışırdılar. Bir milli ruhun inkişafına imkan vermirdilər. Ziyalılarımıza qarşı bir repressiya başlamışdı. Ancaq Heydər Əliyev həmin təşkilatı əksinə sağlam milli ruhun formalaşmasına dəstək verən, ziyalılarımıza dəstək verən, xalqın problemlərinin həllinə öz töhfəsini verən bir orqana çevirə bildi. Bütün ömrünü, həyatını mənsub olduğu millətin, ölkənin inkişafına sərf edən böyük bir şəxsiyyət. Heydər Əliyev 20-ci əsrin görkəmli liderlərindən biri kimi müasir demokratik Avrasiyanın yeni tarixinin bugünkü qurucularındandır. Çingiz Aytmatov. Unutmaq olmaz ki, Heydər Əliyev ömrünün, demək olar ki, özünün də dediyi kimi, ömrünün 60 ilini Azərbaycan xalqına, 35 ilinə qədərini isə məhz Azərbaycan xalqına rəhbərliyə həsr eləmişdir. 1940-cı ildə Azərbaycan təhlükəsizlik orqanlarında işləyənlərin cəmisi 20% Azərbaycanlı idi. Amma 1970-ci ildə artıq işləyənlərin 80% Azərbaycanlı idi. Və bu Heydər Əliyevin təhlükəsizlik orqanında işləyərkən gördüyən bu işlərdən biri idi. Bizim böyük Hüseyin Cavidin gözəl bir sözü var. Türk ordusu basaraq ölkələr almış. Lakin siyasətdə basılmış da bunalmış. İdraki sönük başçıların qəfləti ancaq etmiş, edəcək milləti əllərdə oyuncaq. Millətin başında nə zaman idraki sönüklər olur, o millət yenilir, əzilir, əyilir, milli qürurunu, varlığını itirir. Amma nə zaman ki o dövlətin başında, o millətin başında millətini sevən, ağlı, zəkası, cəsarəti olan həqiqi mənada böyük dövlət adamı olur, o dövlət şahə qalxır, o millət şahə qalxır. O, xalqın və dövlətin demokratik qanunlarla idarə olunmasının zəngin məktəbini yaratmışdı. Ulu Öndər, 20-ci əsrin nadir şəxsiyyəti olaraq, Azərbaycanın bütün ölkələrlə strateji tərəfdaşlığının əsasını qoymuşdu. Ala göz, ala göz, ala göz. Ala göz, ala göz, ala göz. Gözüm qaldı bu yollarda. Ala göz. Çox maraqlıdır ki, Ulu Öndər Heydər Əliyev Azərbaycana Sovet hakimiyyəti dövründə rəhbərliyə gələndən sonra ilk ən ciddi şəkildə fikir verdiyi sahə təhsil və mədəniyyət oldu. Çünki bir millətin təhsili yerindədirsə, o özünün mədəniyyətini qoruyub, saxlayıb və inkişaf elətdirə biləcək. O universitetlərin bir sərbəst düşüncə mərkəzi kimi fəaliyyət göstərməsini dəstəkləyirdi, buna yüksək önəm verirdi. Heç də təsadüf deyil ki, birinci hakimiyyəti dövründə Azərbaycanda 6 yeni universitet açıldı. Mən Azərbaycanı, Azərbaycan xalqını Heydər Əliyev qədər sevən ikinci adam tanımıram. Nikolay Baybekov. Mən 1973-cü ildə Bakı şəhərinə gəlmişəm. Onda Bakı şəhəri Azərbaycan dilində danışmır. Azərbaycanlar bir-biri ilə öz dillərində danışmırdılar. Amma üstündən 5 il keçdi, Bakı şəhərində Azərbaycan dilində danışıq eşidilməyə başladı. Və getdikcə bu dildə danışanların sayı çoxaldı. Rus dili mənim üçün çox ana dili kimi bir dildir. Amma nə qədər o dildən mən istifadə etmiş olsam da, Azərbaycan dili ilə mən o yan yana varım. Mənim üçün Azərbaycan dili hər şeydən əzizdir. Millətin milliliyini saxlayan onun dilidir. Azərbaycan xalqı üçün Bəxtiyar Vahabzadəni qoruyub saxladı. Məmməd Arazı qoruyub saxladı. Anarı qoruyub saxladı. Xəlil Ruzu Uğru Türkü qoruyub saxladı. Heydər Əliyev Naxçıvan Ali Məclisinin sədri işlədiyi müddətdə
Azərbaycanın müstəqilliyinin möhkəmləndirilməsi sahəsində yeni-yeni təkliflərlə çıxış edirdi. Heydər Əliyev uğurlu və balanslı siyasətin bünövrəsini qoymuşdur. Beynəlxalq əməkdaşlığın prioritet istiqamətlərinə hazırlamış və bununla da dövlətimizin gələcək inkişaf istiqamətlərini müəyyənləşdirmişdir. 20-ci əsrin reallıqlarında müstəqil Azərbaycan Respublikasının qurucusu və memarı olmuşdur. Azərbaycanda kinonun tarixi vaxtı ilə qeyd olunmayıb. Sovet kinosunun tarixi qeyd olunurdu. Amma sonradan, mən misal kinoya gələndən sonra baxdım, gördüm ki, Neft Milyonlar Səltənətində bizim filmimiz var. 1915-ci ildə çəkilib özü də. Və sonradan araşdırmalar aparırdım, görürdüm ki, ortalıqda bir tarix var, 1898-ci il və bura gəlib Fransadan kimsə və bu burada süjetlər çəkib kinoyla bağlı. Bu məsələ getdi, çatdı yenə də bizim ulu öndərimizə və ulu öndərimiz, bəli, elə şeylərdə çox həssas idi, o yeniliklərin tərəfdarı idi. Şərq-Qərb festivalı başlayanda onun açılışını Azərbaycan kinosunun 100 illiyə həsr olundu. Və özü də oturdu, baxdı və sonra mətbuata da o deməli müsahibə verəndə qeyd elədi ki, məni üçün bu günləri, bu gecədə ən əsas xoşuma gələn o oldu ki, Azərbaycan kinosunun tarixini biz dəyişdik. Ona görə də o təsdiq elədi 2000-ci ildə. Bu deməli tarixi və o vaxtdan avqustun 2-si deməli bizdə bayramdır. Bizim dilimiz Azərbaycan dilidir. Biz Azərbaycanlıyıq. Respublikamız Azərbaycandır. Ancaq tarixi nöqteyi nəzərdən, elmi nöqteyi nəzərdən, dilçilik elmi nöqteyi nəzərdən Azərbaycan dili dünyada mövcud olan türk dilli dillər qrupuna daxil olan dildir. Ona görə Azərbaycan dilinin mənşəyi türk dillər kökündən gəlir. Amma türk dilli dillər qrupu dünyada çox böyükdür. Keçmişdə Sovetlər İttifaqının ərazisində 23 dil var. Hərəsinin müstəqil adı var, amma hamısı türk dillər qrupuna mənsubdur. Bunlardan biri də Azərbaycan dilidir. Azərbaycan dilini məişət dilindən dövlət dili səviyyəsinə gətirib çıxarda bildi. 1969-cu ilə hələ DTK-nın sədri olarkən Bakı Dövlət Universitetinin 50 illik yubileyində o çıxışını Azərbaycanca etdi. Bu, həmin dövr üçün sensasiya idi. Respublikanın rəhbərlərindən biri Azərbaycan dilində alimlər qarşısında çıxış etdi. Və sonradan da o Azərbaycan dilinin Azərbaycan Sovet Sosialist Respublikasının konstitusiyasına dövlət dili kimi salınmasına nail oldu. Mən bildirim ki, 78-ci ildə bütün respublikalarda yeni konstitusiya qəbul edildi. 15 respublikanın cəmisi ikisində milli dil dövlət dili kimi konstitusiyaya salınmışdı. Onların biri Azərbaycan, biri Gürcüstan idi. İlk dəfə olaraq SSR məkanında ayrıcı olaraq konstitusiya dəyişikliyi olub, Azərbaycan konstitusiyasında Azərbaycanın dövlət dili Azərbaycan dilidir dəyişikliyi olundu. Bunu Sovet dönəmində ancaq Heydər Əliyevin qüdrəti edə bilərdi və bunu etdi. Bu qeyri-adi şəxsiyyət Azərbaycanı çiçəklənmə yoluna gətirib çıxarmışdır. Müxtəlif görüşlərimiz zamanı, xüsusilə Dağlıq Qarabağ münaqişəsi ətrafında müzakirələr apararkən, münaqişənin sülh yolu ilə həllində onun cəsarətini, müdriklüyünü və qətiyyətini yüksək qiymətləndirdim. Jacques Chirac. Heydər Əliyev Allahın qüdrət və əzəmətindən, böyük ilahi varlığından Azərbaycan xalqına verilən bir möcüzədir. Heydər Əliyev az, cəmsi 5 il SSR başnazirinin birinci müavini oldu.
Amma 5 ildə Heydər Əliyev Moskvada bir Heydər Əliyev idarəçilik dəsti xətti anlayışının formalaşmasından ayrıldı. Birinci növbədə Heydər Əliyev Birləşmiş Millətlər Təşkilatının daimi üzvü olan 5 ölkə ilə əlaqəni yenidən bərpa etmək və inkişaf etdirməyə dair yeni-yeni işlər görməyə başladı. Ulu Öndər Heydər Əliyev qısa zamanda ölkəmizin mütərəqqi inkişafına səbəb oldu. Dərin və köklü islahatlara rəhbərlik eləyərək yeni dövlətçilik strukturları yaratdı. Milli tarixi ənənələrin tarixi cəhətdən inkişafına əlverişli şəraiti təmin etdi. Mütəxəssis tarixçi alim kimi tariximizin yenidən yazılmasına dəyərli göstərişlər verdi. Nə qədər mədəniyyət insanlarımız SSR xalq artistləri, SSR xalq rəssamı kimi fəxrə daraldılar. O qədər də müsbət münasibət olmamışdı biz, amma buna baxmayaraq Heydər Əliyev Azərbaycanın böyük istedadların haqqını tanıtdırdı. Onlar tanımaq məcburiyyətində qaldılar bizim o böyük istedadlarımızın qarşısında. Bakıda Bir Canım şəhərində filmi çəkildi. Bu filmin çəkilişi sonradan çəkili qutarandan sonra böyük hay-küyə səbəb oldu. O dövrdə Ulu Öndərimiz bu komitədə sədir işləyirdi artıq. Və onun Azərbaycan Komünist Partiyasının birinci katibi seçilməyi ilə bu filmin ekrana çıxmağı Elə bilginən ki, üst-üstə düşdü. Niyə görə? Ona görə ki, artıq Ulu Öndərimiz Moskvada bir söz demişdi. Mən təklif eləmişəm bu film çəkilsin. Çünki mən hakimiyyətə gələndən sonra məsələni belə qoymuşam ki, mən bütün negativ hallara qarşı mübarizə aparıcıyam və kinematografda bu sahədə mənə kömək eləyəcək. Ona görə də bu film çəkilib. Azərbaycan teatrları Azərbaycanın bütün bölgələrində qastrol səfərlərinə gedirdilər. Azərbaycan kinosu özünün renesansını yaşamağa başladı. Artıq Sovet məkanında Azərbaycan kinosunu, teatrını tanıyırdılar, tanımağa başladılar. Və eyni zamanda Ulu Öndər Azərbaycan mədəniyyəti sahəsində çalışan insanların demək olar ki, hər birinin taleyində onun xüsusi bir imzası var. Mərhum Heydər Əliyev Azərbaycanın xoşbəxtliyi və firavanlığı, bölgədə və dünyada sülh naminə göstərdiyi fövqəladə xidmətlərlə Türk və dünya tarixində şərəfli yer tutmuşdur. Rəcəb Tayyib Ərdoğan Ondan fərqli olaraq Heydər Əliyev o təbəqədən idi ki, onlar aşağıdan yuxarıya zəhməti ilə gəlmişdilər. Onlar sadə insanlarla işləmişdilər, tarixi öyrənmişdilər. Bu və ya digər addımın nəyə gətirib çıxaracağını dərindən düşünən insanlar idi. Və aydın məsələdir ki, Qarbaçovla Heydər Əliyev arasında gərginlik artmalı idi. 1987-ci ildə Mixail Qarbaçov Heydər Əliyevin istifaya göndərilməsindən ayrı olur. Bunun ardınca bütün Avropa ölkələri ilə, bütün Şərq ölkələri ilə, ayrı-ayrı Afrika ölkələri ilə, Cənubi Amerika ölkələri ilə, iri və xırda dövlətlərlə düzgün xarici siyasət məsələləri qurmağa başladı. Heydər Əliyev Moskvada Azərbaycan daimi nümayəndələrinə gələrək SSR rəhbərliyini Azərbaycan xalqına qarşı cinayət törətməkdə günahlandırdı. O, indiyə qədər SSR tarixində görünməmiş bir hadisə idi. Heydər Əliyevin dövlətçilik fəaliyyəti müasir dövrün və müstəqilliyimizin əbəssiz ensiklopediyasıdır. Onun qurduğu yeni dövlət strukturları, hazırladığı inkişaf strategiyası müstəqilliyimizi gücləndirən başlıca istiqamətlərdir. Heydər Əliyevin tələbi ilə Rusiya öz qoşunlarını Naxçıvan Muxtar Respublikasına çıxardı. Naxçıvan Respublikasının adı dəyişdirildi. Sovet Sosialist sözü oradan götürüldü. Azərbaycan üç rəngli bayrağı Naxçıvanın, sonra da isə artıq Azərbaycanın dövlət bayrağı kimi qəbul edildi. Naxçıvan Ali Məclisi Xocalı faciəsinə, 20 Yanvar faciəsinə siyasi qiymət verən ilk dövlət orqanlarından biri oldu.
Kısa zaman çerçevesinde Heydər Əliyev Azerbaycan'da ordu kuruculuğunu o kadar uğurla hayata geçirdi ki, hatta 1994 yılında NATO'nun sülh namına tərəfdaşlıq konvensiyasına koşuldu. Heydər Əliyev Azerbaycan Respublikası için, MDB'nin inkişafı için, Kazakistan ve Azerbaycan xalqlarının çox əsrlik dostluğunun möhkəmlənməsi için çox işler görmüştü. Nursultan Nazarbayev. Ulu Öndər burada haqlıydı o mənada ki, bu söhbət təkcə Azərbaycandan gedmirdi. Burada olan hadisələr bütün Sovet İttifaqına aid idi. Belə deyim, 1975-ci ildə mən İncisən Nusunda tələbə idim. Məni indiki Heydər Əliyev Sarayına dəvət elədilər tədbirlərin aparıcısı kimi. Mən ilk dəfə Ulu Öndəri orada gördüm. O hakimiyyətdə olanda çıxışların birində bu kinematografçıların arasında o belə bir sözdü. Qeyddi ki, mən hal-hazırda rüşvət xorluğa qarşı və digər negatif hallara qarşı mübarizə aparıram və sizdən xahiş edirəm ki, bu barədə bir film çəkəsiniz. Ulu Öndərin şəxsiyyəti ümumxalq zəkası ilə ayrılmaz bir vəhdətdə, vahid bir ideyada birləşmişdi. Heydər Əliyev xalqımızın yaradıcılıq potensialını, tarixi inkişaf yolunu və əvəzsiz xidmətlərini azadlıq ideyalarında cəmləyən ümummilli liderdi. Heydər Əliyevin yenidən böyük hakimiyyətə qayıdışı Azərbaycanda vətəndaş müharibəsini qarşısına aldı. Azərbaycanda ordu quruculuğunun əsasını qoydu. Azərbaycanın yeni qurulan ordusu artıq 93-cü ilin noyabrında işğal edilmiş torpaqların büyük bir hissəsini işğaldan azad edə bildi. Heydər Əliyevin 10 illi prezidenti dövründə Azərbaycanda bir qızıl səhifə kimi qiymətləndirilə bilər. Heydər Əliyev həmin dövrdə bir siyasi iqtisadi sistemdən fərqli siyasi iqtisadi sistemə az ağrısız keçidi təmin etdi. Biz fəxr edirik ki, bizim xalqımız öz böyük şəxsiyyətləri vasitəsilə Azərbaycanın milli, mənəvi dəyərlərini daimi qoruyub saxlamış, onları zənginləşdirmiş və bugün ümumi bəşəri dəyərlərin bir hissəsinə çevirmişdir. İstintaq adında bir film çıxartdılar ortaya. Bu film yenidən Moskvaya aparılıb təhvil veriləndə orada qəbul olunmadı. Və yenə də burada Ulu Öndər məsələyə qarışdı. O təkcə filmi xilas eləmədi. O eyni zamanda o filmi çəkənləri xilas elədi. Çünki onların gələcəyində o film çəkmək məsələləri ortaya çıxa bilərdi və onları qoymazdılar sonradan işləməyə. Bax, onların arxasında Ulu Öndər dayandı. Azərbaycanda Heydər Əliyev prezident səlahiyyətli icrasına başlayan kimi ölüm hökmünə monatori qoyuldu. 98-ci ildə ölüm hökmü ləğv edildi. Şərqdə ölüm hökmünü ləğv edən ilk ölkə Azərbaycan oldu. Böyük islahatlar başladı. Mətbuat üzərində dövlət nəzarəti götürüldü. Özərləşdirmə hərəkatı başlandı. Torpaq kəndliyə paylandı. Azərbaycan Avropa Şurasına üzv qəbul edilmək üçün hüquq sistemində çox ciddi dəyişikliklər həyata keçirdi. Və eyni zamanda ordunun güclənməsinə başlandı. Xatirələrində yazır ki, mən adi bir Azərbaycan ailəsində anadan olmuşam. Amma mən bilirdim ki, anam məni dünyaya böyük işlər üçün gətirib. Anam mənim qibləgahımdır. Anam həm də Azərbaycandır və mən bütün ömrümü onun inkişafına və qüdrətlənməsinə sərf elədim.
Əvəzsiz xidmətləri ilə əbədilik qazanmış ümummilli liderin həyat yolu, zəngin və çoxşaxəli irsi hər kəs üçün ibrət məktəbidir. Keçən illərə nəzər saldıqda, müdrik liderin rəhbərliyi ilə qazanılmış mühüm tarixi uğurların şahidi oluruq. Tərəqqinin və milli şuurun oyanışı ulu öndərin hakimiyyətə gəlməsi ilə başlamış, müstəqilliyimiz onun sayəsində əbədilik qazanmışdır. O vaxt 2003-cü ilin oktyabr ayının birində Prezident Heydər Əliyev bütün Azərbaycan xalqına müraciət elədi. Müraciətində Heydər Əliyev demişdi, mənim namizədliyimi irəli sürən bütün Azərbaycan xalqına təşəkkürümü bildirirəm, minnətdarlığımı bildirirəm. Əziz Azərbaycan xalqı, lakin mənim səhhətimdə yaranan müəyyən problemlərə görə mən öz namizədliyimi İlham Əliyevin xeyrinə geri götürürəm. Çünki İlham Əliyev təcrübəli insandır. İlham Əliyev artıq daxili və xarici siyasəti yaxşı bilən bir dövlət xadimidir. Mən, bu Heydər Əliyevin sözüdür, mən İlham Əliyevə özümə inandığım kimi inanıram. Bəli, İlham Əliyev həqiqətən məhz Heydər Əliyev siyasətini bax belə davam etdirdi. Ulu Öndər Heydər Əliyevin ən böyük arzularından biri tarixi filmlərin ekrana gətirilmə məsələsi idi. Və o çıxışların yenə də birində qeyd eləmişdi ki, səviyyəsindən asılı olmayaraq, ola bilər ki, yüksək səviyyəli alınmasın, amma tarixi filmləri çəkmək lazımdır. Və beləliklə də Nəsimi filmi çəkildi bizdə. Doğrudan da böyük belə necə yerlər rəğbətlə qarşılandı bütün Sovet İttifaqında, hətta xarici ölkələrdə belə. Arxası ilə Dədə Qorqud çəkildi. Görürsünüz, Nizami çəkildi və ən əsası Babək filmi çəkildi. Uzaqgörən və istedadlı idarəçiliyi sayəsində Azərbaycanın hər sahədə inkişaf etməsini və bugünkü nüfuzlu mövqeyə çatmasını təmin edən Heydər Əliyevi şəxsən tanıdığıma görə böyük şərəf və xoşbəxtlik hissləri keçirirəm. Azərbaycanın əminamanlığı və çiçəklənməsi üçün göstərdiyi səylərlə yanaşı, Heydər Əliyev bütün Qafqaz bölgəsinin sülhün bərqərar olduğu bir məkana çevrilməsi istiqamətindəki fəaliyyəti ilə də daim xatırlanacaqdır. Heydər Əliyevin dəyərli töhfələri ilə başlanmış müştərək layihələr, dost və qardaş dövlətlərimizi bir-birinə daha da yaxınlaşdıraraq, ölkələrimiz arasındakı münasibətlərin sarsılmaz təməllər üzərində qurulduğunu bir daha sübut etmişdi. Əhməd Necdət Sezər. Hər bir insan bir missiya ilə gəlir bu dünyaya. Və Ulu Öndər Heydər Əliyevin də dünyaya gəliş əslində Azərbaycanı şahlandırmaq, qaldırmaq, onun haqqını tanıtmaq. Biz varıq, biz böyük və mədəni bir xalqıq. Bizim taleyimiz var, bizim tariximiz var və siz bizi tanıyacaqsınız. Onun bir xahişi oldu, o tövsiyə elədi daha doğrusu. Qeyd etdi ki, mən çox istəyərdim ki, kinematoqrafçılarımız, deməli, Azərbaycan neftinin İkinci Dünya Müharibəsindəki rolu haqqında bir böyük bir bədii film çəksinlər. Sonra özü deyirdi ki, mənim bu arzumu yerinə yetirmədi kinematografçılar. Yəni, o film çəkilmədi. Amma Həsən Seyidi Beyli o bizim Cəbiş müəllim filmini çəkməklə bax, orada Ulu Öndərin az da olsa bu tövsiyəsini həyata keçirtdi. Bizim kinematoqrafçılarımız bu gün də borcludurlar Ulu Öndərə. Həmin o film çəkilməlidir. Mütləq çəkilməlidir ki, Ulu Öndərin qoy ruhu şad olsun. Həm də bizim Azərbaycanın o dövrdə
deməli, neftin hesabına müharibənin qələbə çalınmasındakı rolunu biz dünyaya çıxartmalıyıq, göstərməliyik. Azərbaycan dünyada layiq olduğu səviyyəyə ulu öndərin müdrikliyi, uzaqgörənliyi, qətiyyəti və təcrübəsi sahəsində yüksəlməyi bacarmışdı. Vətən və xalq yolunda misilsiz xidmətləri səbəbindən ümummilli lider Heydər Əliyevin anadan olmasının 100 illik yubileyi Azərbaycanın hər bir bölgəsində, hətta onun sərhədlərindən kənarda da hörmət və dərin minnətdarlıqla geniş miqyasda qeyd edilir. Bugün müstəqil Azərbaycan Respublikası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulmuş təməl daşlar üzərində inkişaf edir. Cənab Prezidentimiz İlham Əliyev çox gözəl demişdi ki, bugünkü inkişafımızın bütün konturları vaxtı ilə Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulmuşdur. Heydər Əliyevin böyüklüyü, siyasi zəkası, nüfuzu sayəsində Azərbaycan qurtuldu. Azərbaycan öz müstəqilliyini qoruya bildi. Baxın o zamanda Ulu Öndər Heydər Əliyevin böyük dövlətlərə səfərinə baxın. Hansı ölkələrə gedir? Xəzinə boş, qoşun yox. Müharibədən yorğun, bitkin düşmüş bir ölkə. Heç nəyi yox. Amma baxın dünyanın böyük dövlətlərinin İngiltərədə, Amerikada, Fransada Heydər Əliyevi necə qarşılayırlar? Çünki onlar Heydər Əliyevin böyüklüyünü dərk edirlər və bilirlər ki, Heydər Əliyev Azərbaycana qayıdıbsa, Azərbaycanın sabahı var. O inandıra bildi, dünyanı və böyük dövlətləri inandıra bildiyinə görə Bakı Tiflis Ceyhan kimi böyük bir layihə həyata keçirilməsinə qərar verildi. İncəsənət xadimləri, incəsənət sahəsində çalışan adamlar böyük fədakar adamlardılar. Onların həyatı, bəzən görürsən ki, səhnədə baxırsan, necə xoşbaxt adamdır, gözəldir, göçəkdir, oxuyur, oynuyur, nə bilim, çox şəndir. Ancaq səhnənin arxasında onun həyatı necədir? Onu çox adamlar bilmir və təsəvvür də eləyə bilmirlər. Mən bunları bilirəm. Ona görə də həmişə mən bizim incəsənət ustalarını cəmiyyətdə hamıdan üstün tuturam. Ulu Öndərin dövründə Azərbaycan mədəniyyəti, incəsənəti intibah dövrünü yaşadı. Yenə də burada Ulu Öndərimizin sayəsində bütün bunlar baş verdi. O ad günü filmi çəkildi. Çox gözəl bir film alındı və Ulu Öndərimizin çox xoşuna gələn filmlərdən biri idi. Şəhərin yay günləri belə bir tamaşa olmalı idi. Və Anar müəllim o vaxtı müraciət elədi Ulu Öndərə ki, mənim bu tamaşamı qoymurlar səhniyə ki, olmaz. Bu, Sovet hökuməti ilə bağlı düz gəlmir. Onda Ulu Öndər demişdi ki, məni qoyun tamaşaya, mən gəlib baxacağım, qiymət özüm verəcəyəm. Gəlib baxdı, çox bəyəndi və dövlət mükafatı verdi həmən tamaşaya. Və bu gün də Heydər Əliyev bizimlədir. Bugün də onun siyasi irsi bizim qarşımızda duran problemlərin həlli üçün, müstəqilliyimizin möhkəmlənməsi üçün, dünya birliyində layiqli və güclü yer tutmamız üçün bizə böyük bir dəstək olur. Və Azərbaycan Heydər Əliyev yolu ilə, Heydər Əliyev düşüncəsi ilə bundan sonra da böyük qələbələr qazanacaqdır. Heç bir zaman dövlət səviyyəsində Qərbi Azərbaycan məsələsi qaldırılmayıb. Bu günləri Qərbi Azərbaycan məsələsi dövlət səviyyəsində artıq qaldırılıb. Biz dünyaya deyirik, orada bizim haqlarımız var. Və Azərbaycan xalqı oranın yerli insanları, azərbaycanların o torpaqlara qayıtmağa haqqı var. O torpaqlar bu xalqındır, Azərbaycan xalqınındır. Heç bir zaman dövlət səviyyəsində Güney Azərbaycan məsələsi qaldırılmayıb. Artıq bu günlər Güney Azərbaycan məsələsi ciddi şəkildə qaldırılır. Və bu günləri Azərbaycan dağılmış paramparça olmuş Türk dünyasının birləşdirilməsində lokomotiv rolünü oynayır. Əsas gücə çevrilib. O bütün fəaliyyəti boyu qabaqcıl və mütərəqqi qüvvələrə dəstək olmuş,
xalqı ardınca aparmışdır. Azərbaycan xalqı ümummilli liderin siyasi varisi, yüksək intellektli, pragmatik düşüncəli, çağdaş dünya siyasətini və iqtisadiyyatını dərindən bilən Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin ətrafında birləşmişdir. Mozalan onun dövründə başladı fəaliyyətə. Çünki kinostudiyada olan o belə o ajiyataj, həvəs getirdi bu Mozalan. Moskvada fitil var idi. Bizimkilər də qərara gəldilər ki, gəlin Mozalanı biz hazırlayaq. Hazırladılar. Yenə də burada Ulu Öndər qol qoydu bu işə. Sonradan, deməli, Mozalanın hər nömrəsinə Ulu Öndər özü baxırdı. Çatışmayan məsələlər, nöqsanlar, bunları Mozalan vasitəsilə çıxardırdı büroya. Və büroda o nöqsanları kimlər eləyibsə, onları cəzalandırırdı. Yəni, Mozalanın rolu çox böyük idi o vaxtı. Heydər Əliyev dünyanın böyük dövlət və siyasət nəhəngidir. Hər bir Azərbaycanı bundan fəxr eləməlidir və uzaq üfüqlərini görməyi bacarmalıdır. Azərbaycan üçün Heydər Əliyevin varlığı yalnız Tanrı payıdır. Mehriban Əliyeva. Bizim Ulu Öndərimizin tövsiyələrini həyata keçirən bizim möhtərəm prezidentimiz İlham Əliyevdir. Və o, necə deyərlər, ata yolunu oğul çox inamla, çox cəsarətlə həyata keçirir. Bugünkü Azərbaycan, bugünkü müstəqillik Azərbaycan, Ulu Öndər Heydər Əliyevin şah əsəridir. Böyük və ibrətamiz həyat yolu keçən ümummilli lider Heydər Əliyevin ideya dünyasının, təməlini qoyduğu siyasi kursun, strateji inkişaf xəttinin ömrü gələcəyə hesablanmışdır. Heydər Əliyev dühasının vətəni, xalqı uğrunda göstərdiyi fədakarlıqlar, etdiyi xidmətlər, atdığı addımlar unudula bilməz. Azərbaycan mədəniyyətinin, zəngin tarixi irsimizin dünya ictimaiyyətinə tanıdılması Heydər Əliyevin misilsiz xidmətlərindəndir. Xalqımızın ümummilli liderinin mən həmişə fəxr eləmişəm, bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam sözləri, dünya Azərbaycanlılarının şüarı olmaqla soydaşlarımızın həmrəyliyinin təməl daşına çevrilmişdir. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev. Mən bugün eyni zamanda Ulu Öndər Heydər Əliyevin qəbrini ziyarət etdim. Onun ruhu qarşısında baş əydim. Ürəyimdə dedim ki, xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdim. Şuşanı azad etdim. Bu böyük qələbədir. Bəşərlərimizin Ulu Öndərin ruhu şaddır bugün. Gözün aydın olsun Azərbaycan. Gözün aydın olsun dünya Azərbaycanlıları. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm sizə.
Ben Azerbaycanlıyım.